Hakimin diqqətini cəlb etmək üçün və ilk sarı vərəqə bu maçda Rasim Romaldanova göstərilir. Əli Ərağayev əlini cibinə atdı. Rasim Romaldanov sarı vərəqə ilə cəzalandırıldı. Mövsümdə ilk sarı vərəqəsidir. İlk oyununda da elə ilk sarı vərəqəni aldı. Düzgün olmazdı. Bu isə Rasim Romaldanovun bir qədər əvvəl sarı vərəqə aldığı epizodun təkrarı. Məcbur olan, məhkum olan futbolçulardandır bu qarşılaşmanın gedişində. Qayda pozulub. Rasim Romaldanovun sarı vərəqəsi var və qırmızı vərəqə. Qəbələ qırmızı vərəqə. Qəbələ azlıqda qalır. Rasim Romaldanov Zeynal Zeynalovun işarəsindən sonra Əli Ərağayev qərar verdi. Vərəqə xatırlayırsa ikinci sən əvvəlində sarı vərəqə görmüşdü. Bu onun ikinci sarı vərəqəsidir və qəbələ azlıq. Bir daha təkrarı izləyək, təkrarı izləyək. Bu rakustan uzaqdır, görmək çətindir. Əli Ərağayev, baxın, diqqətlə baxın, Əli Ərağayev mərkəz xəttədir, epizoda çox uzaqdır, oradan görmək həqiqətən də çətindir Əli Ərağayev üçün. Zeynal Zeynalov, əgər təkrardan gördüsə, reaksiya verdi.